Tovuzda dələduzluq hadisəsi baş verib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin məlumatı ilə xəbər veririk ki, rayonda vətəndaşın etimadından sui istifadə etməklə, dələduzluq yolu ilə onu işə düzəltmək adı altında aldadan və maddi vəsaitini ələ keçirən şəxs saxlanılıb. Tovuz rayon polis şöbəsinin əməkdaşlarının rayon sakinindən daxil olan müraciəti əsasında keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində dələduzluq etməkdə şübhəli bilinən, əvvəllər cinayət məcəlləsinin müxtəlif maddələri ilə dəfələrlə məhkum olunmuş Ağcabədi rayon sakini Zaur Sadıqov saxlanılıb. Araşdırma zamanı müəyyən edilib ki, Zaur Sadıqov bir neçə ay əvvəl Tovuz ərazisində rayon sakininə işlə təmin edəcəyinə söz verərək onu dələduzluq yolu ilə aldatıb. Hələlik polisə rəsmi şəkildə müraciət edən bir nəfər, zərər çəkəni bu üsulla aldadan Zaur Sadıqov ümumilikdə onun 1000 manata yaxın pulunu ələ keçirdiyini etiraf edib. Bu şəxsin əməllərindən zərər çəkən başqa vətəndaşlar da varsa, Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzinə, Tovuz rayon polis şöbəsinə və ya ərazi üzrə polis idarə şöbə və ya bölmələrinə müraciət edə bilərlər. Faktla bağlı araşdırmalar davam etdirilir.